Hər vaxtınız xeyir. Növbəti səhifəyə keçirik, yəni 16. 16-da vurmalı xəstələrindən istifadə etməklə hasili tap və cədvəli tamamla. Bizə vuruq-vuruq verilib, hasili tapmağımız istənilir. Paylama xəstəsinə əsasən 8 vur 42. Yəni bunu 8 vurulsun, 40 üstə gəl 2 şəklində yazırıq. Yəni, artıq burada qruplaşdırmadan bilirik ki, 8-i 40-a vurduqda 8 ilə 4-ü qruplaşdırıb, daha sonra 10-a vururuq. Yəni, əslində o hissəsini tapmaq üçün qruplaşdırma xassəsini istifadə edirik. 8-i 4-ə vurduqda 32, 32-ni də 10-a vurduqda 320. Yəni, indi 8-i 40-a vurduqda 8 vur 40, bir dəfə 8 vur 2, bir dəfə yazırıq. 320 üstə gəl 16. Yəni 336. Nisləy. Birinci hissəsini qruplaşdırma xassəsinə əsasən, ikincini isə paylamayla tapırıq. 7 vur 32. 7 vur 30 üstəgəl 2. Burada 7-ni 30-a vurmaq üçün yadınıza gəlsə yenə qruplaşdırırdıq. 7 vur 3, yəni 7 ilə 3-ü qruplaşdırıb, sonra 10-a vururduq. Edəcəkdir 210. Gəlin bunu yazaq paylama ilə. İndi paylama 7 vur 30 üstəgəl 7 vur 2. 7-ni 30-a vurduqda 210. Üstə gəl, 7-ni 2-yə vurduqda 14. Yəni, 224. Daha sonra 90-ı yerlərini dəyişək, elə daha asan olsun. 6-nı 90-a vurduqda, burada qruplaşdırmadan istifadə etmək daha yaxşıdır elə. 6 vurulsun, 9 vur 10 şəklində. Biz burada qruplaşdıracağıq, paylama yox, qruplaşdırma. 6 ilə 9-u 1 qruplaşdırırıq, daha sonra nə edirik? 10-a vururuq. Yəni, 54 vurulsun 10, o da 540 şəklində. Burada sırf qruplaşdırmadan istifadə etdik. Digərlərində də müəyyən qədər qruplaşdırma var idi, amma o əsasən paylama xassəsinə istifadə olunmuşdu. 4-ü də 100-ə vuranda burada da yenə qruplaşdırma xassəsinə istifadə edir. Yəni, son ikisində qruplaşdırma, digərlərində isə, bu əvvəlki iki dənəsində isə paylama xassəsinə istifadə olunur. Dörd vurulsun, 10 vur 10 şəklində yazırıq. 4-ü 10-la qruplaşdırdıqda 40, 40-ı da 10-a vurduqda, təbii ki, 400 bu şəkildə. Geçək növbətiyə. Cavabı düzgün olan misalları, yəni xoşbəxt smaylik, yanlış olanlar isə üzgün smayliklə işarə et. Baxaq. Gəlin bu tərəfi biraz bu tərəfə çəkək. Çünki hal-hazırda yazıdan istifadə etməyəcəyik. Sadəcə düzgünlüyü yoxlayacaq. Qırmızı qələmimi də ver. Bəli. 3-ü 5-ə vurduqda 15 edir. Demək ki, 3 ilə 5-i qruplaşdırıb, 10-a vururuq. Yəni, əslində belə də demək olar. 3-ü 5-ə vurub, arxasında 1-0 yazırıq bu mənada. Cavabımız isə bizə 305 verilib. Bu, səhvdir, yəni yanlışdır. Cavab 305 deyil, 150 olmalı idi. İndi, 7 vur 3 vur 4. Baxaq, əgər burada qruplaşdırmadan istifadə etsək, hansı bizə daha sərfəli olar? Əlbəttə ki, 3 ilə 4-ü qruplaşdırıb, 7-yə vursaq. 3 ilə 4-ü qruplaşdırdıqda 12 edir. 12-ni 7-yə vurduqda axı alınmaz. Deməli, bu da səhvdir.
Baxın. Burada qruplaşdırmadan istifadə edirik. 7 ilə 3-ü də qruplaşdırsaq, əslində bu da olar. 7 ilə 3-ü qruplaşdırdıqda 21 edir. 21-i 4-ə vurduqda neçə edir? 84. Eyni ilə 12-ni də 7-yə vurduqda 84 edir. Bizə isə burada nə yazıb? 70 yazıb. Düz yazmayıb. Deməli, bu cavab nə olur? 84. Yəni, ikisi də üzgün smaylik. Heç birini düz verməyiblər. Daha sonra, onu 20-yə vurduqda 200 yazılıb. Yəni, 20-ni 10 dəfə artırdıqda əslində bu düzdür. Bəli, 200 edir. Çünki, baxın, bunu başqa nəyləm də bilmək olar. 1, 0, 1, 0. 2-ni 1-ə vurduq 2, yanına da arxasına 2, 0 yazırıq. Vuruqlarda neçə 0 var? 1, 2. Öndəkiləri vurduqda, 1, 2-yə vurduqda 2 edir. Sonra bu 0-ları da hasilimizin yanına yazırıq. Yəni, düz yazılıb. 3 vur 6, vur 2. 3 ilə 2-ni qruplaşdırsaq, daha sonra 6-ya vursaq daha münasib olar. 6 vur 6 neçə edir uşaqlar? 36. Deməli, burada nə ediblər? Səhv yazıblar. Başqa bir halda, bu qruplaşdırma daha yaxşıdır. Amma desəz ki, 6 vur 2, 12, 12-ni də 3-ə vuranda yenə 36 eləyəcək. Yəni, hara çevirsə, yenə 36 eləyəcək. Olacaq səhv. Düz deyil, səhvdir. Daha sonra 50 vur 7. Əvvəlcə, 50 vur 7, heç 50 özü 35-dən böyüdür. Heç elə ola bilər ki, 50-ni 7 vuranda 35 eləsin. Əlbəttə xeyir, amma yenə də araşdırırıq, işimiz budur. Nə edirik? Baxırıq, 5-i 7-yə vuranda neçə edir? Bizə lazımdır ki, 5-i 7-yə vuraq, sonra arxasını 0 artıraq. 5-i 7-yə vurduqda edir 35, arxasını da 1 0 artırsaq edir 350. Deməli, bu cavab səhvdə 35 yox, 350. Daha sonra 8 vur 5, vur 3. 8-i 5 ilə qruplaşdırsam, bu daha asanmış kimi gələr. Bəli. 8-i 5-ə vurduqda sonu 0-la bitir. 8-i 5-ə vurdum, yenə getdi. Buraya getdi. 8-i 5-ə vurduqda 40. 40-ı da 3-ə vurduqda neçə edəcək? 4-ü 3-ə vurduqda 12, arxasında da 1-0. Bunu da səhv yazıblar. Nə oldu elə, hamısı səhv olur. Niyə birini də düz yazmırlar? Amma yazmışdılar, cəmi bir dənə. Bəli, 8-i 5-ə vurduqda 40 aldıq. 40-ı da 3-ə vurduqda aldıq ki, bu cavab 140 deyil, 120-dir. Bu da səhvdir. İndi baxaq. 8-i 5-ə vurduqda 40, 1-0-da arxasına yazıblarmı? Yazıblar. Deməli, bu cavab necə cavabdır? Doğru cavab, nəhayət səsimi eşitdilər. 2 vurulsun, 4 vurulsun, 6. Necə qruplaşdıraq ki, bizə daha asan olsun? Əlbəttə ki, burada 2 ilə 4-ü qruplaşdırmaq daha asandır. Niyə? Bir rəqəmli ədəd alınır və avtomatik bir rəqəmli ədədir. Bir rəqəmli ədədə vurduqda, yəni 8-6-ya vurduqda 48 alınır. Bəli, onda deyirik ki, bu cavabımız nədir? Doğrudur. Baxaq. Uyğun ifadələri yaz. Vurmanın xassələrindən istifadə etməklə A bərabərdir 5 olduqda ifadələrin qiymətini hesabla. Hesablayacaq. Gəlin, indi bu yazı hissəmizi çəkə biləmə. A-mız bərabərdir 5-ə. Bu hissəni yadda saxlayaq. A-mız 5-ə bərabərdir. İndi isə deyək ki, biz baxacaq görək hansı uyğundur. A-mız 5 olduğu üçün nə deyir? 5 və 100 ədədinin hasili. Yəni, bunu necə yazacaq? Yəni, bu da bir növ qruplaşdırmaya gəlir, çıxır sonda, amma ümumi olaraq yüzlüklərə, onluqlara vurma qaydası, xassəsi. Yəni, bu xassəsinə əsaslanaraq, 5-i 10-a vurduqda, 5-i 10-u qruplaşdırıb, daha sonra 10-a vururuq. 5-i 10-a vurduqda 50,
50-ni ona vurduqda neçə edəcək? 500. Yəni 5-i 100-ə vuranda 500 edir. Əslində burada belə uzatmağa ehtiyac yoxdur. Sadəcə açıqlamasını xəstələrdən istifadə edərək yaz deyir. Ona görə bu şəkildə yazırıq. Yəni yoxsa bilirik ki 5-i 100-ə vuranda 500 eləyir. Çünki 5-i 1-ə vururuq sadə şəkildə. 2 sıfırı da nə edirik? Yanına yazırıq. Amma şərtə uyğun olaraq bu şəkildə yazmalıyıq. Daha sonra növbəti. 4, 6 və 5 ədədlərinin, çünki A-nın 5 olduğunu artıq orada yazıblar. Yəni, burada verib ki, A 5-dir. 4, 6 və 5 ədədlərinin hasili. 4, 6, 5 yazaq. İndi bunu qruplaşdırma ilə eləyəcəyik. Baxaq görə, hansı daha bizə sərf eləyər? 4-ü 6 ilə qruplaşdırsam, 24, o mənə sərf eləməz. Ya bir rəqəmli ədədi, bir rəqəmli ədədə vurmalıyam, ya da arxasında 0 almalıyam. Baxaq, 6 ilə 5-i qruplaşdıra bilərəm, çünki 30 edir. 30-un sonu 0-la bitir. Deməli, 6 ilə 5-i qruplaşdırdım, vurdum 4-ə, 30, 30-u da 4-ə vurduqda, yəni 3-ü 4-ə vuranda neçə eləyir? 12, 1, 0 da arxasına yazırıq. 120. Bu şəkildə. Qruplaşdırma xəstəsindən bu şəkildə istifadə edərək bunu yazmış olduq. Burada 5 yazın ki, sizi çaşdırmasın. Çünki A 5 kimi qəbul edilir. Növbəti. Növbətdə də deyirsə 5 və 25 ədədinin cəmindən 3 dəfə çox. Yəni, nə deməkdir? 3 vuruğu qabağa yazırıq. 5 üstə gəlsin 25. Çünki deyir 5 və 25 ədədinin cəmi. 5 və 25 ədədinin cəmi bu şəkildə yazılır. 3 dəfə çox da qarşısına 3 ya da sonuna 3 yazılır. Mən indi qarşısına yazdım, çünki qarşısına yazanda daha asan olur. Paylama xassəsini burada tətbiq eləyirik. Necə? Bir dəfə 3-ü 5-ə vururuq, bir dəfə də 3-ü 25-ə vururuq. O şəkildə yazırıq. 3-ü 5-ə vurduqda. Bura yazıq əvvəlcə onu. 3 vur 5 üstə gəl. 3 vur 25. 15 üstə gəl. 75. Cavabımız olur 90. Yəni, bunu da qarşısına, yəni mən yazdıqlarımı bir-bir saxlayıb, hamısını qarşısına yazacaqsınız. O şəkildə. Aha, baxaq növbətiyə. Yeni təmir olunmuş sinif otağına, bunu biraz çəkək bu yana, geniş olsun. Yeni təmir olunmuş sinif otaqlarına hər sırada 5 parta olmaqla 3 sıra parta düzməyə qərar alındı. Baxın, 1, 2, 3, 4, 5, 1, 2, 3. Yəni, ümumi olaraq neçə parta var? Burada 5-dir, burada 3-dürsə, ümumi olaraq neçə parta var? 5-i vururuq 3-ə, 15 parta. Aha, 15 parta var. Bizə sual verir, hər parta arxasında 2 şagird oturarsa, bir sinif otağının ən çoxu neçə şagird yerləşər? 15 partamız var, hər parta arxasında da 2 nəfər, yəni bu şəkildə 2 nəfər oturursa. Nə edirik? 15-i 2-yə vururuq. O da edəcək 30. Yəni, bura 30 yazırıq. 8 belə sinif otağına neçə şagird yerləşər? Aha, biz bildik ki, indi bir sinifdə neçə nəfər otura bilər? 30 nəfər. Yaxşı, indi bunun cavabını da bura yazırıq. Bir sinif 30 nəfər otura bilərsə, nə edəcək? 8-i vuracaq 30-a. Gəlin, bunu da bu şəkildə yazaq, elə qruplaşdırmaya əsasən yazaq. 8 vurulsun, 3 vur 10. Yəni, onluqlara vurma şəklində. 8 vur 3, vur 10. Səkiz 3-ə vurduqda bilirik ki, 24-dür. 10-da 10-a vurduqda, yəni 24-ü də 10-a vurduqda 240 edər. Deməli, 8 belə sinif otağına 240
nəfər yerləşər. Bir sinifdə də 30 nəfər. Buraları silək. Çünki bitirdi bu məsələni. Növbəti məsələyə vaxt getməsin deyə. Aha. Növbəti məsələmiz. Məktəb kitabxanasına gətirilən yeni kitabların sayı piktoqramda təsvir olunub. Piktoqram dedikləri yəni budur. Şagirdlər oxumaq üçün hekayə kitablarının sayından 3 dəfə çox sayda kitab götürdülər. Buranı pozaq. Yazacağımız şeyə mane olmasın. Aha. Şagirdlər oxumaq üçün hekayə kitablarının sayından 3 dəfə çox sayda kitab götürdülər. Kitabxanada yeni kitablardan neçəsi qaldı? İndi baxaq. Deyir, bu şəkildə verilmiş kitablar, yəni bunlar, bir də bu. 12 kitabdır, bu balaca şəkildə verilənsə 6 kitabdır. Bu da şeir bəndində bir dənə verilib belə 6 kitab. İndi deyir, əgər hər bu işarə 12 kitabdırsa, şagirdlər oxumaq üçün hekayə kitablarının sayını, gəlin əvvəl baxaq hekayə kitablarının sayı nə qədərdir. Deyir, hər bu şəkil, yəni hər bir kitab şəkli 12 kitab sayılır. 12 kitab sayılır. Düzdür? Aha, burada nə qədər var? Baxırıq. 12, 12, 12. Yəni, 3 12-ni topluyuruq. Ya da 12-ni 3-ə vururuq. O dedəcək 36. Aha, oxuyaq növbəti davamını. Hekayə kitablarının sayından 3 dəfə çox sayda. 36 hekayə kitabının sayıdır. 3 dəfə çox tapmaq üçün də nə edirik? 36-nı 3-ə vururuq. Yəni, 108. Aha. 108 sayda. Kitabxanada yeni kitabdan neçəsi qaldı? 108. 108-i götürülən kitabdır. İndi biz tapmalıyıq kitabxanada ümumi neçə kitab var. Ümumi neçə kitab olduğunu tapmaq üçün hər 12. 12 vur 4. Bir-bir tapacaq bu hissələri. Məcburən artıq onları bir-bir hesablayacaq. 40, 8. Daha sonra... Bu 12-dir, bu da 6-dır. Neçə eləyəcək uşaqlar? 12-nin üstünə alıq gəlində. 18. Bu 36. Bu da 36. Onları bir şəkildə toplasaq, edəcək 138. 138. Aha, indi bizə lazımdır 138 ümumi, baxın. Kitabxanada ümumi 138 kitab var. Bizə demişdi məsələdə, hekayə kitablarının sayından 3 dəfə çox sayda kitab götürdülər. Onu tapdıq. Yəni, 108 kitab götürüblər. Düzdür? İndi nə edəcəyik? Yazdığımdan da bəlli olduğu kimi, 138-dən 108-i çıxacaq, o da eləyəcək. 30. Cavab 30. Aha. Bunu artıq çəkək, bura ürəyim sıxıldı mənim də. Artıq tam görmək istəyirəm buranı. Cavabımız 30 oldu. İndi isə növbəti tapşırıqda deyir. Piktoqrama əsasən bir sual tərtib et və cavablandır. Baxaq. Piktoqrama əsasən bir sualda tərtib etməliyik. Məsələn, nə ola bilər? Burada görürük ki, 12, 6 gəldi 18. Buna 18 demişdik. Hekayə kitabına, ya da məntiq kitabı olsun, ikisi də fərqi yoxdur. Biri də 36-dır. Düzdür? Bilirik ki, 18-i 2-yə vurduqda 36 edir. Yəni, 18-in üstündə 18 gəldi də 36 edir. Belə bir sual yarana bilər ki, şeir kitabları, kitabxanadakı şeir kitabları, məntiq kitablarından
Ye çatsa. Neçə dəfə azdı. Əvvəl sualı köçürüm, eyb yox. Şeir kitabları, məntiq kitablarından neçə dəfə azdı? Burada da qeyd elədim. Şeir kitabları 18-dir. Məntiq kitabları isə 36-dır. Bunu tapmaq üçün nə edəcəyik? İndi burada yerləşməyəcək deyə sualı köçürdükdən sonra siz səliqəli şəkildə alt-alta yazın, balca-balca yazın ki, yer çatsın. Cavabına yazırıq, cavabını tapmaq üçün 36 bölünsün. 18, o da 2. Cavaba yazırsınız 2 dəfə. Yəni 2 dəfə azdır. Şeir kitabları, məntiq kitablarından ya da hekayə kitablarından fərq yoxdur. 2 dəfə azdır. Oldu uşaqlar, ümid varam ki, qaranlıq bir məqam qalmadı. Özünüzə yaxşı baxın.